Seçemem ben. Sana könül veremem ben. Niye axı, niye axı? Axı bu imkanlar var bu zəngülərlə. Mən gözlədim. O, mən, sən gəl orada. Gəl gözəlim, gəl sevgilim. Biraz gəl gözəlim, gəl. O şibələr var. Sevgilim. Vah bəh, görürsən. Oğlum gözüm səsindən tanış olduq. Özündən də tanış olaq. Mən biləm ki, orada. Aha. Bizim sənətkarımız, gözəl sənətkarımız orada səni müşahidə eləyəcəkdir. Eşq olsun. Vüqar müəllim, bax, gözlədiniz. Belə. Gördünüz, təsdiq elədi sənətkarlarımız. Orada o qədər professional sənətkarlar eləşib ki, sən hara geçsən, improvizə eləsəydin, düzdür? Bəli. Onu orada tamamlayacaqdılar. Mən onu umurdum. Amma aman vermirəm, istə danışma xəbəri. Mən istəyirdim ki, səsini tanıdıq, özünü də tanıyaq. Yəni. Tanıyaq da. Fidan Rəhimova. Qızım, neçə yaşın var, üzr istəmirəm. 24. 24 yaşın var. Amma bir az az yaşlı kimi oxudu. Yenə də azdır yaşı, yenə də 24 yaşı yetərincə azdır, amma yetərincə yaşdır ki, Güləz xanım hiss eləyib oxusun onu. Eləyəcək, eləyəcək. Eləyəcək, əlbəttə ki, eləyəcək. Bu eləyəcək və mən inanıram ki, amma ruhdan düşməyib yenə qatılacaq bu yarışmaya. Mütləq, siz onu gözləyirik. Qalib gələnə qədər qarışmalısan. Mütləq gözləyirik. Dönməməyimiz sən yararlı deyilsən kimi deyil. Dönməməyimizin səbəbi odur ki, sən yararlısan, amma onu sən göstərməlisən. Gələcək üçün bu sənin üçün bir tam pərdaxt dərs olmuş olsun ki, mən istəyirəm səni, yəni cilalanmış. Bütün imkanlarını göstərməlisən. Sən. Sağ olun ki gəldiniz. Uğurlar sizə, uğurlar, uğurlar. Gəl qızım, gəl. Fidan. Sizə uğurlar arzu edirəm. Sizə. Necə gözəl. Aristokrat xanım. Gözəllik. Qızın adı nədir? Fidan. Alqışlarla yola salırıq. Uğurlar.